Q.YouTube kanalı tarixdə həqiqətən də olmuş, amma inanılması mümkün olmayan 10 faktı diqqətinizi çatdırır. 1. 1950-ci illərdə tütün şirkətləri siqareti sağlamlığa xeyri olan məhsul kimi reklam edirdi. 2. 19-cu əsrdə Amerika və Böyük Britaniyada xanım Winslow'un uşaqları sakitləşdirən siropu populyar idi. Bu siropun analara və dayələrə əvvəlsiz kömək etdiyi söylənilirdi. Sirop istənilən xəstəliklə mübarizə aparırdı, çünki tərkibində ammonyak və morfi vardı. Əlbəttə, hansı uşağa bunu versən sakitləşərdi. 3. Yeni orta əsrlərdə cinayətkarlara od, qızmar dəmir və sairə işgəncə vermək yolu ilə onun müqəssir olub olmadığını təyin edirdilər. Bu metodu isə ilahi məhkəmə adlandırırdılar. Sınaqlardan biri cinayətkarın əlini qaynar suya salmaqdır. Əgər adamın əli yanmasa, bu o deməkdir ki, Tanrı onu qoruyub. Həmin şəxsi azadlığa buraxırdılar. 4. Dünyada ilk dəfə doğum nəzarət klinikasını açdığına görə Margaret Sanger 1917-ci ildə ABŞ-da həbs edilmişdi. 5. Roma papası 9-cu Qriqori inanırdı ki, pişiklər şeytan nəslindən törəyib. Buna görə də onları məhv etdirdi. Nəticədə sıçanların sayı artdı və 100 milyon insanı məhv edən bubon taunu ortaya çıxdı. 6. Qədim Misirdə Fironun xidmətçiləri üst başlarına bal sürürdülər ki, milçəklər hökmdardan uzaq dursun. 7. 19-cu əsrdə protez dişləri ölmüş əskərlərin dişlərindən düzəldirdilər. 8. Ulduz Müharibəsi filminin ilk seriyası Fransada nümayiş olunduğu dövrdə orada hələ də insanları gilyotinlə edam edirdilər. Sonuncu gilyotin edamı 1977-ci ildə həyata keçirildi. 9. 19-cu əsrdə insanlar diri-diri bastırılmaqdan qorxardılar. 1934-cü ilə qədər bəzi şirkətlər xilasetmə avadanlıqları ilə təchiz olunmuş xüsusi təhlükəsiz tabutlar istehsal edirdilər. Məsələn, mərhuma ip bağlanırdı, ipin bir ucu da tabutun yuxarısındakı zınqırova sarılırdı ki, ayılsa zınqırovu çala bilsin. 10. Kolumbiyalı Pedro Lopez qəddar manyak kimi Guinness'in rekordlar kitabına düşüb. O, 1983-cü ildə 110 qızın öldürülməsi ilə cinayət aləmində məşhurlaşıb. Ümumilikdə onun 300 adam öldürdüyü məlum olub. 20 yaşında həbs olunub, ruhi xəstə hesab olunaraq psixi xəstəxanaya yerləşdirilib. 1998-ci ildə yaxşı davranışına və polislə əməkdaşlığa görə sərbəst buraxılıb. Hazırda onun yaşayış yeri gizli saxlanılır.